Polşanın xarici işlər naziri Gürcüstandadır. Gürcüstanın baş naziri Zipiqnev raunu qəbul edib. Hökumət administrasiyasında keçirilən görüşdə iki ölkə arasında münasibətlər müzakirə olunub. İki tərəfli ticarət və iqtisadi əməkdaşlığa diqqət yetirilib. Bu istiqamətdə əlaqələrin gücləndirilməsinin vacibliyi vurğulanıb. Söhbət zamanı Polşanın Gürcüstanın Aİ-yə üzvlüyünə qəti dəstəyinin əhəmiyyətinə diqqət yönəldilib. İraqli qəribaşvili ki, Gürcüstanın Polşanın ölkəyə namizəd statusunun verilməsi ilə bağlı bütün mümkün formatlarda dəstəkləyici bəyanatlarını müsbət qiymətləndirdiyini bildirib Gürcüstanda səfərdə olan Polşanın xarici işlər naziri Baş nazirdən sonra Gürcüstan prezidenti ilə görüşüb. Salome Zurabishvili Zbigniew Rauno Orbeliani sarayında qəbul edib. Həm təkbətək, həm də geniş formatda görüş keçirilib. Görüşdə Gürcüstanın Avropa İttifaqına üzvlük prosesinin gedişatına və bu baxımdan Polşanın güclü dəstəyinin əhəmiyyətinə toxunulub. Gürcüstanın Avropaya inteqrasiyasının gürcü xalqının sifarişi və onun dönməz seçimi olduğu qeyd edilib. Prezident Zurabishvili Polşaya Gürcüstanın Avropaya inteqrasiya verdiyi davamlı dəstəyə görə təşəkkür edib. Görüşlər regionda mövcud təhlükəsizlik çağırışlarına və Qara dənizin təhlükəsizliyinin gücləndirilməsinin vacibliyinə, eləcə də Ukraynıda davam edən müharibəyə və Gürcüstanın işğal olunmuş ərazilərinə toxunulub. Polşanın xarici işlər naziri Tbilisi səfərini Gürcü həmkarı ilə görüşlə başlayıb. Bundan sonra isə bircə brifinq keçirilib. İliyadar Çaşvil görüşdə Aİ üzvlüyünə namizəd statusunun verilməsi məsələsinə diqqət yetirildiyini bildirib. Nazirin bircə brifinqdə qeyd etdiyi kimi, o Polşa həmkarı ilə 12 tövsiyənin icrası prosesi barədə məlumatı paylaşıb. Görüşdə Polşanın dəstəyi bir daha ifadə olunub. Elçilər Avropaya inteqrasiya ilə yanaşı, iki tərəfli münasibətlərin inkişafı, Gürcüstan ərazilərinin işğalı və Rusiyanın Ukraynaya cavzü məsələsinə də toxunulub Koba Naqopiya ölkənin ilin sonuna qədər namizəd statusu ala bilməyəcəyi təqdirdə növbətən kənar seçkilərin qaçılmaz olacağını və bunun üçün müxalifətin bircə hərəkət etməsi gərəkliydini bildirib. Koba Naqopiyanın bu bəyanatına milli hərəkətdə açıqlıq gətirilib. Onlar Koba Naqopiyanın yalnız mümkün ssenaridən danışdığını deyirlər. Çünki ölkə yox cavabı alarsa bu ictimaiyyətin qəzəbinə səbəb olacaq. Digər müxalifət partiyalarımda da eyni fikirdədirlər və yox cavabı veriləcəyi təqdirdə cürçi arzusun siyasi bədəl ödəməsi gəlişdiyini deyir r. Hakim komandada isə bu cür bəyanatların müxalifətin destruktiv əməllər və ölkəyə mane olmaq istəyini təsdiqlədəyini bildirirlər. Gürcüstan hər şeydən əvvəl mühafizəkar portalının üzvləri aprelin 30-da Respublika meydanında keçirilməsi planlaşdırılan aksiya ilə əlaqədar açıqlama veriblər. Onlar aksiyanın əsas məqsədlərindən danışıblar. Aksiyanın təşkilatçılarından olan Vato Şakarishvili həm ölkə hüdudlarından kənarda, həm də daxildə müəyyən siyasi qüvvələrin Gürcüstan dövlətçiliyinə və suverenliyə mütəşəkkil hücum etdiyini bildirib. O, cəmiyyətlə hakimiyyətin birliyinin ölkəyə sülh gətirdiyini və gürcü cəmiyyətinin bu tapıntının düzəşdə gedilməsi ilə heç bir halda barışmayacağını qeyd edib. Bu gün Erqnetdə insidentlərin prevensiyası və reaksiya mexanizminin növbəti görüşü keçirilir. Görüşdə müzakirə olunacaq əsas məsələ aprelin 21-də Karel müntisipatetinin Jvrenisi kəndi yaxınlığında baş vermiş insidentdir. İnsident zamanı rus hərbiçilər Gürcüstan vətəndaşlarını qaçırmaqə çalışıblar. Və fiziki xəsarətlər yetiriblər. Hazırda bir kişi Karel xəstəxanasında müalicə alır. Görüşdə Gürcü tərəfi son bir ay ərzində işğal xətti yaxınlığında qeyri-qanuni sərhədləşmə faktlarına etiraz edəcək və bir daha qanunsuz şəkildə saxlanılan Gürcüstan vətəndaşlarının azad edilməsini tələb edəcək. Hazırda 5 Gürcüstan vətəndaşı işğal altında olan Skhimvali təcridxanasında qalır. Görüşdə təhlükəsizlik məsələləri ilə yanaşı humanitar məsələlər də müzakirə olunacaq. Döyüşlər səbəbindən Sudanda qalmış Gürcüstan vətəndaşlarının bir hissəsi vətənə qayıdı, bir hissəsi isə sabah gələcək. Geoskaya və şirkətinin 20 əməkdaşı artıq Gürcüstandadır. Onları hava limanında ailə üzvləri və dostları qarşılayıblar. Onlar Sudanda vəziyyətin dözülməz olduğunu bildiriblər. İkinci avia şirkətinin Midway-in 13 əməkdaşı isə sabah vətənə qayıdacaq. Gürcülərin Sudandan təxliəsi 3 gün davam edib. Xarici İşlər Nazirliyinin və səfirliklərin nümayəndələri prosesə aktiv iştirak ediblər. Gürcüstan vətəndaşları vəciz Sudan-Misir sərhədinə, oradan isə Misirə aparılıblar. Misirdən onların bir qismi artıq vətənə qayıdıb. Sudandakı vəziyyətə cəllincə ölkə ordusu ilə çevik dəstəyi qüvvələri hərbi qruplaşması arasında toquşmalar artıq 12 gündür davam edir. 72 saatlıq atəşə susqun da razılıq əldə olunub, lakin şərtlər hər iki tərəfdən pozulub. BBC-nin yazdığı kimi, ölkədə ərzaq, su, dərman və yanacaq qıtlığı mövcuddur. Həmçinin internet bağlantısı da tamamilə kəsilib. Bir neçə ölkə öz vətəndaşlarını təxliyə edə bilib, lakin yanacaq çatışmazlığı səbəbindən avtobuslara qədər gedib çata bilməyən vətəndaşların hamısını təxliyə etmək çətindir. İki Amerika vətəndaşı da daxil olmaqla ən azı 459 nəfərin həlak olduğuna dair məlumat yayılır. Yaralıların sayı 4000-dən artıqdır. Hərçənd real rəqəmlərin daha çox olduğu ehtimal edilir. Ukraynanın Nikolayev şəhərinə raket sərbəsi endirilib. Bir nəfər həlak olub, ən azı 23 nəfər yaralanıb. Bu barədə Ukrayna ordusunun əməliyyat komandanlığının mətbuat ataşəsi açıqlama verib. Yayılmış məlumatda S-300 Zenit raket kompleksiindən buraxılan 4 ədəd kalibr tipli raketlə yerli vaxtla gecə saat 1-də Nikolayevin vurulduğu deyilir. Raketlərdən biri hündür mərtəbəli binaya düşüb, ikincisi isə şəxsi evi dağıdıb. Digər 2 raket haqqında bu vaxta qədər ki məlumat yoxdur. Zaporojenin regional hərbi administrasiyası isə rus qüvvələrinin ötən sutka ərzində 70-ə yaxın artilleriya zərbəsi, 7 aviasiya zərbəsi, elə də dronlarla 5 hücum və reaktiv yayılım atəşi sistemlərindən 2 dəfə atəş açmaqla 80-dən çox hücum həyata keçirdiyinə dair məlumat yayır. Nəticədə bölgədə 2 nəfər hələçulub. Proqektlər Qulyapioli rayonunda yaşayış evlərini dağıdıb. Türkiyə prezidenti Recep Tayyip Erdoğan Akkuyu Atom Elektrik Stansiyasının açılış mərasimində video konfrans rejimində iştirak edəcək. Bu barədə məlumatı Türkiyə prezidentinin kommunikasiya direktoru Fahrettin Altun yayır. AES-in açılış mərasimi bu gün keçiriləcək və Rusiya prezidenti də distansional şəkildə iştirak edəcək. Türkiyənin prezident administrasiyasının nümayəndəsi Erdoğan'ın miyokard infarktı keçirməsi və xəstəxanaya yerləşdirilməsi barədə mediada yayılan məlumatları qəti şəkildə təkzib edib. Fahrettin Altun sözçüsündən xəbər əsaslı azadlandırır. Eyni zamanda hakim partiyanın sözçüsü Ömər Çelik Türkiyə prezidentinin öz vəzifələrini yerinə yetirdiyini bildirib. O, Erdoğan'ın səhhi ilə bağlı yayılan saxta xəbərləri mənəviyata ziddatlandırır. Xatırladaq ki, 2 gün əvvəl televizya yayımı zamanı Türkiyə liderinin hallı pisləşib. Buna görə də müsahibəni dayandırması olub. Milli Rəqabət Agentliyinin rəhbəri 2023-cü il üzrə fəaliyyət hesabatını yekunlaşdırıb. İraqlilə Kvinadzin qeyd etdiyi kimi, bu mərhələdə Milli Rəqabət Agentliyi 5 əczaçlıq şirkəti ilə bağlı təhqiqat aparır. O, 5 şirkətin onkolooji və xroniki xəstəliklərin dərmanlarının qiymətini gözlənilmədən bahalaşdırdığını bildirib. Rəqabət agentliyi konkret faktla əlaqədar məsələnin razılaşdırılmış hərəkət olduğunu hesab edir. Agentlik təhqiqatın nəticələrini 6 ay ərzində tərcid edəcək. İraqlilə Kvinadzin bu cinayətin qiymət Tindən də danışır və bu istiqamətdə də şirkətlər arasında razılaşdırılmış qiymətlər üzrə təhqiqat getdiyini qeyd edib. O, bu mərhələdə bazarda qiymətlərin tənzimləndiyini bildirib. Qida istiqamətində qiymətlərin təhqiqatına gələncə, İraq lilik finansiya məsələnin az çox tənzimləndiyini və bütün böyük şəbəkələrdə ərzaq məhsulları üzrə aksiyalar olduğunu qeyd edib.